Dostlar, bugün Nus Bravel'da Team Bravel yükləməyi öyrədəcəm. Öncəliklə bunu öyrətməzdən əvvəl videoya like atıb abunə olmağı unutmayın. Əgər unutsanız, indi də abunə olub like ata bilərsiniz. Başda ayarlara girirsiniz. Sonra burada qıraqda mod yönetimi yazılıb. Ona basanda da sizi belə bir yerə gətirəcək. Burada library-yə basırsınız və burada aşağı gedirsiniz. Aşağıda Team Bravel yazılacaq. Orada installa basıb yükləyəsiniz. Burada yüklənəndən sonra indi hamınıza göstərəcəm. Bütün kostümləri Team Bravel'a gələcək. Team Bravel'daki bütün kostümlər Nus Bravel'a gələcək. Özünüz görəsiniz. Amma bunun tam olması üçün like atıb abunə olmalısınız. Burada bunu təsdiqləyib install təzədən basırsınız və hazırdır. İndi launch DRM-ə basıb giririk. İndi bizə Nus Bravel'da Team Bravel aktivləşir. Gələk bax kostümlərə baxaq. Başda Mortis-dəkinə baxmaq istəyirəm. O mənə maraqlı gəlir. Baxın. Bu kostüm Nus Bravel'da yox idi, amma Team Bravel'da indi gəldi. Sadəcə bu kostüm deyil Mortis-də. Bu kostüm də var. İstəyən gəlib baxa bilər.